Salam değerli izleyicilerimiz, aziz izleyicilerimiz, hoş gördük hər birinizi. Bugün sizə bel yırtığının, bel qırıcalarının müalicəsində istifadə olunan ən yeni texnoloji, ən tibbin son nailiyyətlərindən olan L-disk üsulla yırtığın götürülməsi, yırtığın ləğvi əməliyyatının haqqında danışacağım. Bu haqda mən bir neçə dəfə mülahizələr etmişəm sizə. Canlı-canlı yenə də bunu istəyirəm, sizə çatdırım. Pasiyentimiz gənc bir oğlan, sol ayağına doğru vuran çox şiddətli ağrı, gizilti, keyləşmə, hətta ayağında olan yaranan gütsüzlük şikayətləri bizə müraciət etdi. MRT müayinəsindən sonra bəlli oldu ki, L5-S1 aralığından sol tərəfdən çıxan böyük bir yırtıq həm 5-ci siniri, həm də S1 siniri çıxaraq çox şiddətli ağrı verir və həm də ayağda olan motor defisiti yaradır. Doğrudur, motor defisitinin olması biz hər zaman deyirik ki, bu cərrahi müdaxiləyə açıq əməliyyata göstərişdir. Amma xəstəmizin təkidi, əməliyyatdan, açıq əməliyyatdan, cərrahi əməliyyatdan birbaşa imtina etməsi və ağrıların, ayağda olan gütsüzlüyün yeni başlaması bizə imkan verir ki, qısa bir zamanda yırtığı aradan qaldırarsa, gütsüzlük də inşallah tez bir zamanda bərpa olar və ağrılardan azad olar, həm də yırtıqdan bərpa olar. L-disk üsulunun özəlliyi ondan ibarətdir ki, narkozsuz, kəsiksiz, tikişsiz, xəstəxanada qalmır xəstə. Yerli keytimi ilə birbaşa diskin içərisinə giririk. Göstərəcəm sizə görüntülərdən. Yerli keytimi ilə görürsünüz. Bax, bu 5-ci fəqərə, bu da S1, L5-S1 aralığındakı disk bundan ibarətdir. Biz birbaşa diskin içərisinə daxil olduq iğne ilə. Sonra ikinci iğnəmiz isə, ikinci uzluq diskin içərisinə yönlənərək, orada dönərək, əks tərəfdən, tutaq ki, xəstənə gəl yırtığı sol tərəfdə isə biz diskin sağ küncündən diskə daxil olaraq içərisində döndərərək iğnəni əks tərəfə gəlib və yırtığın çıxdığı nöqtə bu bölgədədir və buranı biz boşaldıb həmin o yırtığı plazmatik xüsusi qurğudur. L-disk üsulunun özəlliyindən ibarət ki, bunu icra edən aparat həm müasir, həm də biraz çox dəyərli bir aparatdır və sadəcə yırtıq olan bir toxumada, yırtıq olan bir möhtəviyyətdə çalışır. Yəni, bunun siniri yandırmaq, başqa ətraf toxumaları yandırmaq ehtimalı yoxdur. L-disk üsulunun özəlliklərinə bir dənə ibarət ki, bu üsulla yırtıq aradan qaldırandan sonra nə orada çapıq toxuması əmələ gəlir, nə də ki, təkrarı yırtığın əmələ gəlmə faiz dərəcəsi minimuma inir. Görüntülər bir daha göstərəm sizə, dediyimiz kimi sağ tərəfdən girdik, içəridə burularaq sola doğru getdik və o biri görüntümüzdə göstərim sizə. 5-ci fəqərə, bu isə S1, iğnə ilə yan görüntüdə görürsünüz, daxil olmuşuq diskin içərisinə, daxil olundan sonra dönür, dönə qayıdır, gəlir birbaşa foramina. Bilirik ki, bu hissə arxa posterior hissəsi, yəni diskin arxa bölgüsü sinirlərin çıxdığı bir bölgədir. Məhz yırtıq həmin bölgədən sinir çıxdığı üçün bizim üçün ən önəmli olan bu bölgənin boşaldılmasıdır. Düşünürəm, inşallah bizim gənc pasiyentimiz də bundan fayda görəcək və sağlam, aktiv həyatına dönəcək inşallah. Təşəkkür edirəm diqqətinizə görə.